başla. Assalamu alaikum, Selman bazı kardeşlerime. Ben özüm anadan gelme glaukoma hastalığı var gözümde. Hele de onun eziyetini çekirim. Yani bu çok korkulu, çok da çetin bir hastalıktı. Yani bu hastalıkta hiçbir malice olunmasa, hiçbir hastalık, hiçbir işi olmur bu hastalık gör gözden. Yani ben bunun eziyetini hele de çekirim. Uşaq vaxtından ben beləyim, bu cürəyim. Yani görmür gözlerim, heç biri. Sonra təzikdən elə bir malicə oluna bilmədiyimə görə, təzikdən mən bu sağ gözümün damarı partladı, qalxdı təzik, partladı sağ gözümün damarı. Ondan da heç bir uşağıma yox, bir bu qızıma keçib mətanətə, qlavkoma xəstəliyi, bircə bu uşağa keçib. Onu da burada Bakıda əməliyyat elədilər, o da heç bir xeyri olmadı. Dayı da pisləşdirdilər uşağın gözünü. Yəni, dayı da kör oldu uşağın gözü. Tutuldu. Yenə balaca vaxtda biraz da olsa işıq var idi. Öz-özünü girəliyirdi bir gözündən də olsa. O Bakıda olunan əməliyyatdan sonra təmiz tutuldu uşağın gözü. Heç bir işıq olmadı. Hətta işıq bir yana təmiz ağrılar qalxdı. Başı başlayırdı ağrımağa. Gözlərinin ağrısından gecə gündüz ağlayırdı, yata bilmirdi. Ağrı kəsici dərman da verildi, kəsmirdi. Sonra bu iki dəfə əməliyyat oldu Moskvada. Müsəlman bacı qardaşlarım, Allah hamınızın əzrinizi versin inşallah. Kömək elədilər, iki dəfə Moskvada əməliyyat oldu. Ondan sonra uşağın gözündə ağrı yoxdur. Heç bir zərrə qədər ağrı yoxdur. Yəni bir dəfə şikayət eləməyibdi ki, mənim gözüm ağrıyır ayına. Belə də ki, bir balaca gözünün işığında da irəliləyiş var. Çünki əvvəllər bir şeyi göstərəndə onun rəngini görmürdü. Amma artıq indi bir şeyi göstərirəm, rəngini seçir deyir mənə. Ki, rəngi belədir. Yaxından deyirəm. İstəyirəm ki, biraz irəliləyiş var. Həkim də deyibdir ki, bunun gözündə pərdə gəlib. Pərdə var onun gözündə. O pərdə götürülməsə, o uşağın ola bilər təzyiqi qalxsın, vursun gözünü partlasın. Yəni, bu glaukoma qara sudur. Gözə yığılır, təzyiq qalxır, partladır damarı. Həmin şey bu uşaqda da ola bilər. O da olsa, Allah qorusun. Mən elə olanda Allah mənə rəhm elədi ki, mən bir şey olmadı. Qan məni götürmüşdü, gözümdən qan fontan kimi fışqırırdı, götürmüşdü. Damar partlamışdı. Sonra əməliyyat elədilər, yəni yüngül vari əməliyyatla onu dayandırdılar qan, amma heç bir şey eləyə bilmədilər, artıq o göz yoxdur. İndi həmin şey bu uşağın başına gəlməyini istəmirəm. Allah rızası üçün. Kimin nəyə imkanı çatır, nəyə gücü çatır, kömək edin bu uşaq. Heç olmasa bu bir əməliyyatını olsun, o uşağın gözü kör olmasın, o pərdə götürülsün onun gözündən. Təzyiq qalxıb onun gözündə partlatmasın. Ondan sonra onun gözü partlasa, artıq ona heç bir şey eləyə bilməyəcək. Özüm üç qardaşım bir bacısıyam. Yəni, mənim üç qardaşımdan ikisi, mən körpə vaxtımdan görmürəm heç onları. Daha doğrusu, heç bu dəqiqə görsəm, mən o qardaşlarımın heç birini tanımaram. Biri də türmədədir, xəstədir. Ürəyindən əməliyyat olasıdır, xəstədir, qalb elə, yoxdur burada. Ayrı anam, atam mənim də heç kimim yoxdur. Nə anam, nə atam, nə bacım, nə başqa qardaşım, heç kimim mənim yoxdur. Bir bu uşaqlarımdır, bir yoldaşımdır, bir özüm. Yəni, mənə Allahdan qeyri, bir də öz aləmdən qeyri, heç bir yerdən kömək yoxdur, elə də mənim uşağıma. Evdə vəziyyətimiz çox acınacaqlıdır. Ev özümüzün deyil. Vallahi, lap belə, əgər kimsə maraqlanarsa, istəyərsə, ünvanımızı da qoyarıq inşallah. Gələrsiniz, maraqlanarsınız, baxarsınız. Evimiz çox bərbat haldadır. Vallahi, pis çıxmasın. Gecə mən adətən ayıq-sayıq yatıram. Yekə-yekə çoğullar gəzir evdə. Uşağı, bir dəfə dişləmişdi uşağı hətta. Bax, belə bir şəraitdə biz yaşayırıq. Ev özümüzün deyil, bir xarici vətəndaşındır. Bilmirəm, necə başa salım, hədsiz acınacaqlıdır vəziyyətimiz. Bircə pensiya kartımdır, ancaq ona baxıq. Yoldaşım da məni bu vəziyyətdə qoyub, altı uşaqla bir yerdə qoyub gedib, başqa yerdə işləyə bilmir. Burada iş vermirlər ona. Olur ev, məsələn, 20 manat, 30 manat, 50 manat, ən çox 100 manat. Onu da ancaq evimizin ehtiyacına veririk. Əlhəmdülillah. Allah bir tərəfdən, məsəl üçün, bir onda Allah rəhm eləyir. Amma ki, vallahi, borcumuz çoxdur, o borcu da ödəmək lazımdır. Heç nə eləyə bilmirik, bir tək pensiya kartından. 214 manat pensiya kartımdır.
Ona da bilmirik borcumuzu verək, bilmirik ailəyə baxaq, bilmirik hansısa bir ehtiyacımızı ödəyək. Bax, belə bir vəziyyətdəyik. İndi də uşağın əməliyyatı qalmışıq, bax belə. Bir dəfə də əməliyyat olsa, həkim özü deyəcək ki, məsələn, o pərdəni götürür. Ola bilər ki, həkim rəy versin ki, ikinci dəfə də yenə əməliyyat olsun. Amma yəni o əməliyyat olmasa, o təzib qalxıb o uşağın gözünü partladacaq.